Salam əziz biologiya həvəskarları və RFO Biologiya Olimpiadasının 2020-21-ci ilə keçirilmiş yarımfinal mərhələsinin suallarının cavablarını gözləyən, səbirsizliklə gözləyən müəllimlər və şagirdlər. Bu videonu nə olimpiadaya hazırlaşan müəllimlər üçün, daha doğrusu olimpiadaya hazırlaşan şagirdlər üçün, nə də olimpiada hazırlığı keçən müəllimlər üçün hazırlamamışam. Mən bunu məhz özü hazırlaşan, yəni fərdi qaydada hazırlaşan və bizim verdiyimiz hər bir məlumatdan istifadə edərək olimpiyada uğur kazanmaya çalışan, həmçinin də özüm kimi olimpiyada hazırlığı ilə məşğul olmayan, amma şagirdi olimpiyada suallarıyla gəldikdə ona müəyyən izahlar vermək və yaxud da ki, müəyyən yol göstərməyə məcbur olan deməli, müəllimlərimiz üçün hazırlamışam. Ümid edirəm ki, izahlarım aydın olar. Ümid edirəm ki, bu izahlar sizin deməli, qaranlıq qalan suallarınızı cavablandırmaqda sizə yardım olar. Edir. Əvvəlcə aşağı yaş qrupunun suallarına baxaq. Burada bildiyimiz kimi sualların böyük əksəriyyəti demək olar ki, yuxarı yaş qrupunda da var. Ona görə yuxarı yaş qrupunun şagirdləri də diqqətli olsunlar və özlərinə aid olan sualların cavablarını buradan seçə bilərlər və ardınca da, yəni bu videonun aşağı yaş qrupunun ardınca yuxarı yaş qrupunun işlənməyən, burada olmayan suallarını da sizin də təqdim etməyə çalışacağım. Baxır, birinci deyilim. Bu hər iki deməli yaş qrupunda var bu sual. Ürəyin yığılma qüvvəsi səbəb olur nəyə? Ürəyin yığılma qüvvəsi nəyə ümumiyyətlə təsir göstərəcək? Ürəyin yığılma qüvvəsi nə qədər çox olarsa, o deməli qanı daha böyük təzyiqlə damarlara vuracaq. Qan damarlara daha böyük təzyiqlə vurduqda damarlar da bildiyiniz ki, elastikdir və deməli qan həmin damarların divarına təzyiq göstərəcək və nəticədə damarların divarları genişlənəcək. Və eyni zamanda, yəni buradan biz sizinlə ikini seçə bilərik. 2 4 və yoxsa 2 2 3 mü? Bax bu ikisinin deməli ikisinin arasında bir seçim aparmalıyıq. Ürəyin yığılma qüvvəsi böyük olduqda və o qanı vədətə güclü şəkildə damarlara vurduqda onun tez-tez yığılmağına ehtiyac qalmıyor. Ona görə də ürək vurğularının sayı burada azalacaq. Və beləliklə də deməli biz sizinlə 2 4, yəni B variantını buradan seçə bilərik. İkinci şəklə suala baxırıq. Bu da yuxarı yaş qruplarında vardır. Deyir ki, şəkildə 3 fərqli dovşan Lepus cinsi növünün başları göstərilmişdir. Aşağı ağ dovşan Lepus timidis, Toledo dovşanı Lepus tolai və Kaliforniya dovşanı Lepus californicus verilmişdir. Xarici qulaq heyvanlarının ölçüsündəki fərq belə izah olunur. Mən burada deməli o biri variantların üzərində çox dayanmayacağım. Bu hazırlıq suallarını işləyərkən də belə bir sualla rastlaşmışdıq biz sizinlə. Eyni zamanda deməli 10-cu sinif dərsliyimizdə də bizim bu barədə deməli bir tapşırıq var idi. Tülkü idi mi ya dovşan idi mi? Hər dəfə yadımdan çıxır o hansı heyvan idi orada. Qulaqlar nəyə görə şimalda yaşayanların qulağı qısa, cənubda yaşayanların ki uzundur. Biz bunu nəylə izah eləmişdik? Biz bunu deməli istiliyin verilməsi ilə izah eləmişdik. Yəni qulaqlar böyük olduqda qulaqlar bildiyiniz kimi daha nazik deməli dəriyə malikdir və oradan qan damarlarının istinin şüalanması daha deməli sürətli baş verir. Ona görə də soyuqda yaşayan canlılarda qulaqlar qısa olur ki, sətinin sahəsi kiçik olsun. Canlıda yaşayanlarda isə böyük olur ki, daha çox istilik verməsində iştirak etsin və ona görə biz sizinlə burada fərqli temperatur və iqlim şəraitində yaşamağa uyğunlaşma ilə bağlıdır. Bax bu ifadəni seçə bilərik. Yəni burada C variantını seçdik. İki oldu C. Üçüncü suala baxırıq. Bu, deməli, keçən əvvəlki illərdən qalma təkrar sualdır. Çox təəssüf edirəm uşaqlar. Mən 9-cu sinifin suallarına dünən baxdıqdan sonra görürəm ki, buradakı sualların çoxu əvvəlki illərdə verilmiş suallardır. Çox təəssüf edirəm ki, mən sizinlə həmin bəzi sualları işləyərkən məhz bu sualları seçib oradan işləməmişim. Amma ümid edirəm ki, özünüz o suallara baxmışsınız və rahatlıqla bu sualları cavablandırmışsınız. 4-cü sualda deyilir. Peptidaza fermentləri kiçik zülallarda peptid rabitələri hidroliz etmə funksiyası daşıyır. Dipeptid molekulunun sxemi aşağıda verilmişdir. Peptidaza fermenti hansı rabitəyə təsir göstərəcəkdir? Dipeptid rabitəsindən danışıqsa, peptidaza fermentindən danışıqsa, peptid rabitələrdən danışıqsa, deməli biz sizinlə iki amin turşu arasındakı rabitədən, peptid rabitədən danışacağıq. Burada bildiyimiz kimi bir amin turşunun karboksil qrupundakı karbonla digər amin turşunun amin qrupundakı azot arasında, yəni deməli biz sizinlə bax burada məhz bu rabitəni seçirik. Deməli yəni C variantını seçirik. Sonra deməli keçək 4-cü suala. Bu sualda deməli, yuxarı yaş qruplarında vardır. Hansı biokimyəvi proses bitkilər üçün xarakterik deyil və ya da ki, proseslər? Glikoliz bildiyimiz kimi istər aerob, istərsə də anaerob tənəffüsün başlanğıcıdır və ona görə glikoliz hamısında vardır. Oksidləşdirici fosforilyasiyada aerob canlılarda gedən, deməli, oksigenli mərhələdə baş verən prosesdir. Fototənəffüs bitkilərə məxsus olan bəzi, yəni bir prosesdir. Karbamid sintezi isə bu heyvanlara məxsus olan bir prosesdir. Məsələn, ən azından biz sizinlə məməlilərdə əmələ gələn sidik cövhərini bilirik və bilirik ki, deməli bu yəni bitkilərdə əmələ gəlmir. Ona görə buradan da C variantını seçirik.
Beşinci sualda deyil, hansı mülahizə səhvdir? Yumurtacıqdan toxum əmələ gəlir. Biz bilirik ki, toxum məhz yumurtacıqdan əmələ gəlir. Endosperm zigotdan inkişaf etmir. Bu da doğrudur, çünki endosperm mərkəzi hüceyrədən əmələ gəlir. Rüşeyn mərkəzi hüceyrədən inkişaf edir. Bu isə səhvdir. Biz də bayaqlarında qeyd etdiyimiz kimi, daha doğrusu qeyd etdiyimiz kimi, mərkəzi hüceyrədən endosperm əmələ gəlir. Rüşeyn isə zigotdan əmələ gəlir. Ona görə C variantını seçdik. 6-cı sual maraqlı sualdır və 6-cı sual həm yuxarı yaş qruplarında, həm də aşağı yaş qruplarında vardır. Gördüyünüz kimi burada bir deməli ilk baxışda bizə görsən bir nukleotid göstərilir. Və yaxud ki bu deməli nəyə oxşuyor? Deməli AMF oxşuyor. Yəni adenozin monofosfata oxşuyor. Çünki burada siz biz azotlu əsas görürsüz. Bir deməli yəni burada azotlu əsası, purin azotlu əsasını görə bilərsiz. Deməli siz burada bir pentoza görə bilərsiz. Eyni zamanda siz burada fosfat turşusu qalığını görə bilərsiniz. Lakin bir şeyə diqqət eləmək lazımdır ki, burada gördüyünüz kimi fosfat turşusu qalığı bunun deməli C-sini biz bura yazaq. Fosfat turşusu qalığı gördüyünüz kimi bir yox iki yerdən pentoza ilə birləşmişdir. Deməli bu bildiyiniz kimi bizim bildiyimiz adi nukleotid deyildir. Və eyni zamanda nəyə baxırıq? Digər tərəfdən biz sizinlə baxırıq ki, deməli burada adenindir mi yoxsa ki guanindir mi? Bunu nəyəsə seçirik? Bax burada duran oksigenasiyası müəyyənləşdirir ki, bu guanindir. Deməli burada gördüyünüz uşaqlar guanin nukleotidi deyildir. Bu siklik guanozin monofosfatdır. Siklik guanozin monofosfat. Siklik guanozin monofosfat haqqında mən sizə çox məlumat verməyəcəm bu günlərim. Yəni internetdən özünüz adını bildikdən sonra axtarıb tapa bilərsiniz nə işə yarayır. Amma biz bu günlərim sizinlə burada məhz çıxdaş üsulu ilə bir cavab tapa bilərik. Deməli bu nə olacaq? Məsələn baxın, gəlin baxın. Birincini qoyuram bir kənara. Təsirli bir antioksidantdır. Deməli antioksidant nə deməkdir? Yəni oksidləşmə proseslərini inhibitorlardır. Yəni onlar zəiflədirlər, tormozlarlar və s. yəni belə yəni antioksidant o anti yəni oksidləşmə prosesinin əksinə təsir göstərir. Bunlar da həm ferment hasil ola bilərlər, həm də qeyri-ferment maddələr ola bilər. Amma nukleotidlər, yəni bax bu azotlu əsas daha doğrusu əsaslar bu işdə iştirak etmirlər. Deməli bu düzgün olmadı. RNT-də mövcud olmadığını artıq sizinlə müəyyənləşdirdi. Çünki bu bir RNT və ya ki DNT nukleotidi deyildir və hüceyrə tərəfindən deməli enerji valyutası kimi istifadə olunur. Bu da deməyəcək hüceyrənin enerji valyutası ATF-dir. Bu deməli AMF də deyil heç gördüyünüz kimi. Çünki burada biz həmin o oksigen rabitələrlə, pentoza ilə fosfat arasındakı rabitələri sizinə göstərdik və qeyd elədik, gördük ki, bu AMF deyil. Deməli, buradan 3 variantı çıxdıq. Qaldı bizə yalnız bir. Yəni, deməli, biz buradan A variantını seçirik. 7-ci suala gəlin baxaq. Deyir ki, köklər hansı funksiyaları yerinə yetirə bilər? Suyu və mineralların udulması bu hər birimizin bildiyimiz funksiyadır. Hormonların, amin turşularının və alkaloidlərin sintezi. Biz nə bilirik? Biz bilirik ki, fotosintezin bir var əsas məhsulu, yəni glukoza var. Bir də onun əlavə məhsulları vardır. Yəni artıq amin turşulardır, üzvi əsaslardır, vitaminlərdir, hormonlardır və s. bunların sintezi. Aydın məsəl ki, bitki də canlı bir orqanizm kimi özünün hormonlarını və s. sintez eləməlidir və ona görə bu hormonlar və s. sintezi artıq bədədə xloroplastlarda getməyəcək. Canlı hüceyrələrin hər birində gedən bir proses olacaq. Yəni yalnız yaşıl yarpaqlarda gedən bir proses deyil, bütün canlı hüceyrələrdə gedən prosesdir. Və ona görə biz sizinlə burada kökün bu funksiyaları yerinə yetirə biləcəyindən danışa bilərik. Vegetativ çoxalmada iştirak edir. Biz sizinlə kökçiliyi ilə çoxalmadan danışa bilərik. Köklərin iki yerə ayrılmasından, ikiyə bölünməsi ilə çoxalmasından, kök böhrələri və s. bunların hamısını bilirik. Tumucuqların əmələ gəlməsinə bilirik ki, kökün üzərində məsələn kök böhrələrinin əmələ gəlməsi üçün əlavə tumucuqların əmələ gəlməsi lazım ki, oradan kök böhrəsi əmələ gəlsin. Amma yarpaq isə birbaşa kökün özündən əmələ gəlməyəcək. Yarpaq deməli əmələ gələcək. Deməli tumucuqdan ona görə biz sizinlə 5-ci buradan çıxırıq. Yerdə qalanlarını seçirik. 1 2 3 4 doğrudur. Yəni hansı variant oldu? D variantı doğru oldu. Yerdə qalanlar isə, yəni 5-ci isə deməli burada səhv variant olacaq. Keçək indi sizinlə o bir suallara, yəni keçək deməli 8-ci suala. 8-ci sualda bildiyimiz kimi deməli həm yuxarı yaş qruplarında, həm də aşağı yaş qruplarında paylaşılmış bir sualdır. Deyir ki, qırmızı yonca və sürünən yonca eyni növün lakin fərqli xarici quruluşu olan bitkilərdir. Belə deyil.
Eyni fəsillər və cinsin iki növüdür. Bəli, burada hər ikisi paxlavalar fəsiləsinə aiddir. Yonca cinsinə aid olan iki növdür. Yəni biz burada sizinlə B variantını seçirik. 9-cu suala baxırıq. Səhra bitkiləri üçün məhdudlaşdırıcı amil adətən səhra bitkiləri üçün ən məhdudlaşdırıcı amil təbii ki, rütubət olacaqdır. Yəni rütubətin olmaması burada bu bitkilərin həyat fəaliyyətində prosesləri məhdudlaşdırır. Sağlam insan ontogenezində eritrositlər əmələ gələ bilər harda? Bax bu sualın cavabını siz yəqin ki, İBO hazırlıq deməli suallarını işləmisinizsə, izləmisinizsə oradan artıq bilə bilərsiniz. Yumurta sarısı kisəsində, qaraciyərdə və qabırğalarda. Bax bu üçünü biz seçə bilər. Yəni 1, 2, 4-ü seçə bilər. Bildiyiniz kimi yumurta sarısı kisəsi və qaraciyərdə deməli eritrositlə deməli embrional dövrdə əmələ gələ bilər. Timus da deyə bilər. Timus da leykositlərə əmələ gəlir. Yəni limfositlər əmələ gəlir orada. Ona görə də qan yaranmada iştirak edirlər, amma deməli onlar eritrositlərin yaranmasında iştirak etmirlər. Amma qaraciyərdə dalaqdır. Bunlar isə deməli hər ikisi eritrositlərin yaranmasında iştirak edirlər və hətta qeyd edilmişdir ki, postembrional dövrdə də ehtiyac yarandıqda, yəni orqanizm böyük deməli qan itkisi ilə üzləşdə onlar yenidən bu deməli funksiyalarını bərpa edə bilirlər. Belə, şəkildə yaşıl yarpaq hüceyrələrində gedən qazlar mübadiləsi verilmişdir. Buna görə hansı proseslər gecə, hansılar isə gündüz baş verir? Bu da əvvəlkilərdə paylaşmış təkrar sualdır və çox təəssüf edirəm ki, mən məhz bu sualları seçib sizin üçün işləməmişim. Demək belə, və baxırıq, karbon qazı, birinci də karbon qazı daxil olur, ikinci də oksigen daxil olur, üçüncü də karbon qazı xarici olur, dördüncü də oksigen xarici olur. Birinci və dördüncü fotosintezə aid olan, ikinci və üçüncü isə tənəffüsə aid olan bir prosesdir. Və ona görə biz baxırıq, tənəffüsə aid olan proseslə həm gecə, həm də gündüz gedir, fotosintezə aid olan isə yalnız gündüz gedir. Və ona görə deməli, tənəffüs və fotosintez, yəni gündüzə biz hamısını aid eləyəcəyik, amma deməli, gecə isə yalnız deməli ikincini və üçüncünü aid edəcək. Ona görə burada sizinlə B variantını seçirik. Sonra baxırıq deməli 12-ci suala. 12-ci sualda deyilir, tozlandıcı həşərat dairəvi trayektoriya boyunca paxlavalar fəsiləsinə aid bitkinin çiçəyin ətrafında dövrə vurduğu zaman tacın hissələri ilə aşağıdakı ardıcıllıqla qarşılaşacaqdır. Tacın hissələri nə cürdür? Deməli yelkən, avar, qayıqçıq və yenidə avar. Və baxırıq iki bitişik ləçəklər yelkən, iki bitişik ləçəklər yelkən dedikdə artıq ifadə səhvdir. Çünki iki bitişik ləçək qayıqçıqdır. Deməli bu getdi. B-yə baxırıq. Avar, iki bitişik ləçək qayıqçıq. Avar yelkən. Bu ifadə doğru olacaq. Çünki istər sağdan sola, istərsə soldan sağa getdi, aşağı düşdükdə, yəni aşağı istiqamətdən hərəkət etdikdə, deməli avardan sonra gələcək iki bitişik ləçək, sonra yenə də digər avar və nəhayətdə yelkənə qalxacaq. 13-cü sualda 60 saniyə, bu da köhnə ilin sualıdır, hətta 14-cü sualda əvvəlki ilin suallardır. 60 saniyə ərzində arıların müxtəlif məsafələrə geri dönmə, görə geri dönmə sayı verilmişdir. Və bizdən soruşur ki, verilənlərə əsasən arıların qida mənbələrinə, məsafələrinə görə yaxından uzağa doğru düzgün ardıcıllığı necə olacaqdır? Burada da deməli, ən uzaqda olana ən az gedib gələcək, ən yaxında olana ən tez-tez gedib gələcək. Deməli, burada nəyə baxırıq? Ən çox hansından geri dönə bilibsə, deməli, o ən yaxında olandır. Ən az hansından dönmə imkanı olsa, bu ən uzaqda olandır. Və baxırıq, 17, 10, 8, 5, 3,5. Yəni, deməli, birinci, sonra gəlir, deməli, dördüncü, sonra gəlir ikinci, üçüncü və beşinci. Yəni, C variantını buradan seçdik. 14-cü sxemdə deyir ki, ali bitkilərin filogenetik sırası verilmişdir və X-in yerinə nə yazıla bilər? X hansına aiddir? Erkək qızıya mı aiddir, yoxsa şama mı aiddir? Bunu necə müəyyənləşdirək? Deməli, baxırıq lobiya. İki ləpə yarpağı verilib, buğda ilə lobiyanın arasında bildiyimiz kimi iki ləpə yarpağı lobiya aiddir. Deməli, yuxarıdakı, yəni üstə yerləşənə aid olacaq. Və ya da ki, həqiqi çiçəyə baxaq. Həqiqi çiçək şamla buğda arasında yerləşir. Həqiqi çiçək isə bildiyimiz kimi buğdaya aiddir. Onun görə deməli X burada şama aid olacaq. Və baxırıq şamda nə var? Şamda toxum var mı? Var. Deməli, şamda dişicik var mı? Yoxdur. Əsas kök var mı? Var. Meyvə əmə yoxdur. Yəni, dişicik yoxdursa, deməli, meyvə, daha doğrusu meyvə olmaq üçün dişicik olması lazımdır. Yumurtacıq isə var. Yəni, toxum yumurtacıqdan əmə gedir. Deməli, 1, 3 və 5 deməli, şamda vardır. Ona görə biz buradan bunu seçdik. 15-ci suala baxırıq. Hansı hüceyrələr fagositoz proseslərində iştirak edir?
Bu hazırlıq layihəsi suallarında biz deməli qan hüceyrələrinin müxtəlif növləri ilə tanış olmuşduq. Orada bəzilərini qeyd eləmişdi səhvləmirsə. Neytrofillərlə monositlər deməli məhz faqasit hüceyrələrdir. Yəni burada biz sizinlə bir və ikincini seçirik. Siz buradan trombositləri tanıyırsınız. Bazofillər haqqında da biz sizinlə danışmışıq. Bəzi sualların izahında və deməli buradan sizinlə bir və ikincini, yəni neytrofillərlə monositləri seçmiş olduq. Yəni A variantı olacaq 15-ci sualda cavab. Və keçək deməli növbəti suala, yəni olacaq deməli 16-cı sual. 16-cı sualda deyilir. Bu da maraqlı sualdır. Şəkildə kapilyar sistemi göstərilmişdir. Birinci və ikinci bölgədəki qanlar arasında aşağıdakılardan hansının miqdarı dəyişməz? Deməli, birinci bölgə arteriyadır, ikinci bölgə venadır və aydın məsələ ki, bu bir orqanın daxilidir. Yəni, hər hansı bir orqan daxilinə keçmişdir və kapilyarlar aşağı eləmişdir. Kapilyarlarda isə bildiyiniz kimi maddələr mübadiləsi baş verir. Və baxırıq indi, deməli, qırmızı qan hüceyrələrinin sayı. Biz bilirik ki, kapilyarlarda, yəni qandan hüceyrələrə və toxumalara qan hüceyrələri verilmir. Qandakı qidalı maddələr verir, mineral maddələr, üzüm maddələr verilə bilər. Eyni zamanda, deməli, qaz mübadiləsi gedə bilər burada. Və baxırıq, qandakı karbon qazının miqdarı dəyişə bilər. Qan təzyiqi dəyişə bilər. Çünki arteriyalarda yüksək təzyiq olur. Kapilyalarda zəif təzyiqdir, aşağı təzyiqdir. Venalarda isə bildiyimiz kimi mənfi təzyiqdir. Plazmadakı qidalı maddələrin miqdarı təbii ki dəyişəcək. Qidalı maddələr verəcək. Və eyni zamanda deməli mübadilə məhsullarını alacaq. Qandakı duzların miqdarı dəyişəcək, əlbəttə ki dəyişəcək. Yəni bədəndə olan yaranmış artıq mineral duzlar keçəcək qana və gələcək böyrəklərdən xaric olacaq, tər vəzlərindən xaric olacaq və s. Və eyni zamanda lazımi duzlar da təbii ki deməli toxumalara veriləcək və beləliklə də biz sizinlə burada A variantını seçirik. Yəni A variantı qırmızı qan hüceyrələrinin sayında heç bir dəyişiklik olmayacaq. 1 kub millimetr qanda nə qədər eritrosit varsa elə qədər də qalacaq. 17-ci sualda deməli şəkildə iki ləpəli bitki gövdəsinin eninə kəsiyinin bir hissəsi verilmişdir. Hansı ox gövdənin mərkəzinə doğru istiqaməti göstərir? 6-cı sinifdə əgər siz gövdənin eninə kəsiyinə deməli diqqət etmisinizsə o şəkildə yadınıza bir təsəvvürünüzdə bir canlandırın. Orada görəcəksiniz ki, ən mərkəzdə iri hüceyrələr göstərilir. İri bax belə bu cür hüceyrələr göstərir. Yəni bunlar özəyin ehtiyat qida toplayan hüceyrələrdir. Deməli oradan xarici doğru hətta bu şualar bax bu şualar özü də deməli mərkəzdən, yəni iri hüceyrələrdən o tərəfə, yəni xarici doğru yönəlmiş şualardır. Ona görə biz bu həmin o məntiqdən istifadə edərək biz sizinlə burada 3-ü seçə bilərik. Yəni daha iri hüceyrələrə əsasən bunun mərkəzə doğru olduğunu seçir. Yəni bu tərəf mərkəzdir. Belə deyək, erkək ay döşəyinin cücərtisi sporofit olmadığını bilirik, gametofit olduğunu bilirik və bir də baxırıq, deməli 3 ilə 4 bizdə hansını seçməliyik? Gövdə və yarpağı olmayan yaşıl çox hüceyrələri lövhəcik olduğunu, yəni tallım olduğunu da biz sizinlə bilirik. Ona görə burada 2 və 4 variantını seçirik. 18-ci sualda bu cür, deməli 17-ci sual yuxarı yaş qruplarına da var idi, 18-ci sualda da var idi yuxarı yaş qruplarının. 19-cu suala baxırıq, aşağıdakı hansı qrafik iki membranlı hüceyrə orqanellərinin fəaliyyətini göstərmir? Yağların hidrolizi, yəni yağların parçalanması, yağlar bildiyimiz kimi son parçalanma məhsullarına, yəni enerji mənbəyi kimi istifadə olunduqda mitoxondriyada son parçalanma məhsullarına karbon qaz və suya qədər parçalanır. Deməli mitoxondri iki membranlıdır. Polisaxaridlərin sintezi, burada polisaxarid sintezindən biz leukositlərdə danışa bilərik. Çünki bildiyimiz kimi leukositlər ehtiyat toplayan deməli plastik növlərdir və ona görə orada biz sizinlə danışa bilərik. ATR sintezi həm xloroplastlarda həm də mitoxondrilərdə baş verir. Deməli oksigen miqdarı xloroplastlarda artır. Yəni fotosintezin nəticəsində artır. Proteinin miqdarı isə ribosomlarda artacaq. Ribosomlar isə bildiyimiz kimi ümumiyyətlə membransız, deməli orqanoidlərə aiddir. Yəni biz bunlarda D variantını seçdik. 20-ci suala baxırıq. Bütün həyat dövrünü haploid vəziyyətdə keçirir. Deməli yaşıl yosunları siz burada seçə bilərsiniz. Bildiyimiz kimi xlamidomonada istər G cinsi, istərsə cins çoxalma zamanı birbaşa, yəni bilavasitə olaraq zoospordan əmələ gəldi. Zoospor isə bildiyimiz kimi haploiddir. Və eyni zamanda, deməli, biz sizinlə spiragiriya ilə danışmışdıq. Spiragiriya haqqında mən ayrıca videoda hazırlamışdım. Spiragiriyada da bildiyimiz kimi, yəni əgər biz onun vegetativ çoxalmasından bilmiriksə, ən azından gec cins çoxalmasından bilə bilirik. Konyugasiya baş verirdi. Konyugasiyada nüvələr birləşirdi. Deməli, daha sonra o nüvə 4 yerə bölünürdü. Yəni bu artıq meyoz bölünmə deməkdir. Onlardan 3-ü məhv olurdu və birindən deməli yeni bir yosun inkişaf edir və belə də bir zigospordan bir yeni yosun əmələ gəldi və bu haploid olacaq təbii ki. Ona görə biz sizinlə nə seçirik? Xara yosunu spiragiriyanı və bir də deməli yaşıl yosunu seçirik. Yəni 2 və 5-i
D variantını buradan seçə bilərik. Hüceyrələr membranda natrium kalium nasoslarının sıxlığının artması ardıcılığına görə düzün. Burada deməli mən bu məntiqlə yanaşmışam. Maddələr mübadiləsi ən zəif olandan ən çox olana qədər olana doğru gedəcəm. Deməli etraz bildiyimiz kimi nüvəsi yoxdur, onun mitoxondriyası yoxdur, yəni Golgi kompleksi, yəni onda maddələr mübadiləsi digərlərin hamısından daha zəif olacaq. Deməli birinci yerdə etraz duracaq. Limfositlə böyrək borcuğu epitelisini müqayisə etsək, burada deməli böyrək borcuğu epitelisində daha çox mübadilə proseslər gedəcək, nəinki limfositlərdə. Ona görə də sizin də burada deməli natrium kalium nasoslarına daha çox ehtiyac yaranacaq. Ona görə də 1 2 3-cü bax bu məntiqlə mən bu variantı seçəcəm. Budaqlanmış polisaxaridlərə aiddir. Burada isə deməli artıq məntiq yox, burada artıq yəni bilik lazımdır. Yəni internetdən axtarıb tapa bilərsiniz. Amilopektin bir də deməli glikogen hər ikisi glukozaların budaqlanmış şəkildə düzülüşünə malikdir. Yəni B variantını buradan seçirik. Deməli qaldı hansı suallarımız? Qaldı deməli bu suallar. Yəni artıq 9-cu sinifi demək olar ki, yekunlaşdırmaq üzrəyik. Deyir ki, şəkildə hansı refleksin sxemi göstərmişdir? Bu gördüyünüz kimi diz refleksidir. Birbaşa olaraq deməli reseptorun özünə təsir göstərmişdir və bu reseptorun, yəni diz refleksinin yerdən deməli yaranmasına zamanı oyanmanı təmin edən vətərin özünə birbaşa təsir göstərir. Bu şərtsiz refleksdir və müdafiə reflekslərinə aiddir. Yəni burada biz sizinlə 1 və 4-ü seçə bilərik. Sonra deməli tənəffüs zamanı insan ağciyərlərinin həcmində baş verən dəyişiklik qrafikdə göstərmişdir. Qrafika əsasən səhv münasibələri müəyyən edin. Baxırıq 0-T1 aralığında ağciyərlərin həcmi azalmışdır, deməli nəfəs vermə anıdır. T1-T2 aralığında artmışdır, deməli bu nəfəs alma anıdır. Və baxırıq 0-T1 zaman aralığında döş qəfəsində daxil təzyiq azalır. Döş qəfəsində daxil təzyiqin azalması üçün döş qəfəsinin və ağciyərlərin genişlənməsi lazımdır ki, hava daha geniş bir boşluqda hissəyə yayılsın və təzyiqi aşağı düşsün. Deməli bir səhvdir. Sonra deməli T1-T2 zaman aralığında qabığı arası əzələlər yığılır. Deməli bu nəfəs alma anına uyğundur. Qabığı arası əzələ yığılmalıdır ki, döş qəfəsi qalsın və ağciyərlər genişlənsin. 0-T1 zaman aralığında diafragma əzələləri yığılır. Bu da yenidən döş qəfəsinin genişlənməsinə və beləliklə nəfəs almaya xidmət edən bir prosesdir. Onu görə deməli biz sizinlə burada 1 və 3-ün səhv olduğunu qeyd edə bilərik. T1-T2 zaman aralığında döş qəfəsi genişlənir. Bu da doğru variant olacaq. Deməli 25-ci sual maraqlı sualdır. Bu da deməli həm 23-cü sual, həm də eyni zamanda deməli 25-ci sual yuxarı yaş qruplarında da var. 26-cı sual da var yuxarı yaş qruplarında. Kompüter tomoqrafiyası, yəni KT rentgen müayinəsinin metodlarından biridir. Hər hansı bir rentgen görüntüsünün əldə edilməsi rentgen kürələrinin keçdiyi orqan və toxumaların müxtəlif sıxlığına əsaslanır. Adi rentgenografiyada görüntü tədqiq olunan orqanın və onun bir hissəsini əks etdirir. Ənənəvi rentgen diaqnostikasında mümkün olmayan horizontal, yəni köndələn müstəvidə olan görüntü orqanların nisbəti barədə dəqiq informasiya verdiyi üçün bu metod diaqnostikada çox vaxt optimaldır. Və aşağıda sizə kompüter tomoqrafiyası ilə əldə olunmuş görüntü təqdim olunmuşdur. Verilmiş rəqəmləri müvafiq orqanların adları ilə uyğunlaşdırın. Baxaq nəyə? Biz sizinlə baxaq, deməli bura. Biz sizinlə ən azından deməli bax bu iki orqanın böyrəklər olduğunu müəyyən edə bilərik. Deməli burada 4, deməli B olmalıdır. Yəni böyrək olacaq. Sonra baxırıq, böyrək nəyin ətrafında yerləşir? Böyrək onurğanın ətrafında yerləşir. Deməli bu fəqərə cismi ola bilər. Yəni deməli 5 də i olacaq və baxırıq variantlara. 4-ün B olduğu, 5-in də i olduğu variantlara baxırıq. Deməli mən buradan artıq G variantını seçirəm. Baxırıq, bir G ola bilər. Yəni bir qaraciyər ola bilər. Həm böyük olduğunu, həm də sıxlığı daha çox olduğunu görə bir qaraciyər ola bilər. Deməli qaraciyərin üzərində təbii ki öt kisəsi ola bilər. Öt kisəsi çıxarıb deyim. Deməli öt kisəsi ola bilər, 6 öt kisəsi ola bilər. Deməli baxırıq burada deməli 2 ona yaxın olan mədə ola bilər. 3 isə nə ola bilər? 3 isə yoğun bağırsaqlar ola bilər. Və ona görə nə oldu? Deməli 1G, deməli 2F, yəni 2 fəqərə mədə, 2 mədə, yəni düzdür. 3-ə baxırıq 3Y, deməli yoğun bağırsaqlar, 4B böyrəklərdir, 5İ, 5 deməli fəqərə cismi oldu və 6C bu da öt kisəsi oldu və ona görə biz sizinlə burada Y variantını seçmiş olduq. Yəni biz burada 26-cı suala baxaq, deyir ki, səs səviyyəsi artıldıqda eşitmə sinir aşağıdakı xüsusiyyətləri dəyişir.
Səs səviyyəsi artıldıqda impulsların amplitudası dəyişəcək, artacaq, fəal nöronların sayı artacaq və deməli qalın, daha qalın liflər titrəyəcək. Yəni əsasən membran əsasında olan daha qalın liflərin titrəməsi baş verir səs səviyyəsini artıldıqda. Və ona görə biz sizinlə burada 2, 3 və 4-cü variantları, yəni Y variantını seçirik. Bax, bunlar qaldı. Demək, baxırıq. 27-ci sual çətin sual deyil. Deməli, siz burada 27-ci sualda deməli, nəyə görəcəksiniz? Deyir ki, diploid 2N xromosom yığımlı deməli, dəstə malik olan malik canlının somatik hüceyrəsinin bölünməsi zamanı metafazanın sonunda xromosom yığımı sxemdə göstərilmişdir. Normal meyoz prosesi gedərsə, həmin canlının cinsiyyət hüceyrəsində meyozun birinci anafazasında hüceyrənin xromosom yığımı necə olar? Biz də bildiyimiz ki, meyozun birinci anafazasında deməli, iki xromosomlu, xromatidli xromosomlar qütblərə çəkilir və burada deməli, buna A variantı uyğun gəlir, A-nı seçdik. Şəkildə nukleyin turşusunun müəyyən bir hissəsinin sxemi verilmişdir. Bu nukleyin turşusu üçün hansı mülahisə doğrudur? Baxırıq, deməli, adenin urasil guaninəsi varsa, deməli, burada urasilin olması artıq bunun, deməli, RNT deməli, nukleotidi olduğunu göstərir. Baxırıq, karbohidrat ribozadır, bəli, ribozadır. Transkripsiya nəticəsində sintez olunur. Məsələn, bəli, məlumat RNT-si transkripsiya nəticəsində sintez olunur. Və reduplikasiya qabiliyyətinin malikdir. Bu isə bildiyimiz kimi DNT-yə aid olan bir xüsusiyyətdir. Ona görə 1 ilə 2-ni seçəcəyik burada. Yəni, B variantını seçdik. 29-cu sualda deyilir ki, Elvin fərdə qan verə bilir, amma ondan qan ala bilmir. Toğrul fərddən qan ala bilir, amma ona qan verə bilmir. Toğrul Elvindən qan ala bilir, amma ona qan verə bilmir. Və baxırıq. Elvin hər ikisinə qan verir, amma heç birisindən qan ala bilmir. Deməli, Elvin birinci qan qrupu ola bilər. Deməli, çünki o ikinci və ya da ki, üçüncü qan qrupu olsaydı, ikisindən birinə deməli, qan verdiyi kimi onlardan qan da ala bilərdi. Amma gördüyünüz kimi heç birinə qan verə bilmir. Toğrul həm Fəriddən qan ala bilir, həm də Elvindən qan ala bilir, amma heç birinə qan verə bilmir. Deməli, Toğrul nə ikinci qan qrupu ola bilməz, nə üçüncü, nə də birinci qan qrupu ola bilməz. Çünki Toğrul birinci qan qrupu olsaydı, Elvinə qan verə bilməkdir. Toğrul, deməli, ikinci qan qrupu olsaydı, Fərid də mütləq ikinci qan qrupu olmadı ki, ona qan verə bilsin. Amma gördüyümüz kimi, Toğrul Fəriddən qan alsa da ona qan verə bilmir. Deməli, Toğrul da dördüncü qan qrupudur. Ona görə biz sinə burada B variantını seçə bilərik. B variantında burada deməli, Fərid ikinci qan qrupuda ola bilər. Eyni zamanda burada üçüncü qan qrupuda verilsəydi, biz yenə düzgün variant kimi götürə bilərdik. Və 30-cu suala baxırıq. Deyir ki, 500 nukleotiddən ibarət olan DNT molekulunda 150 adenin var. Bu molekulda adenin üstəgəl guaninin sitazin üstəgəl bitiminə olan nisbəti aşağıdakı cavabların hansında düzgün göstərmişdir. Baxırıq, deməli, 150 adenin varsa adenin bərabərdir timinə, o da bərabərdir 150-yi. Və deyir ki, yerdə qaldı, deməli, nə qədər? İkisi bir yerdə oldu, 300 dənə yerdə qaldı, 200-ü, deməli, guanin də bərabərdir sitazinə, o da bərabərdir, deməli, 100-ə. Hərəsi 100-ə bərabərdir. Və baxırıq, adenin üstə gəl guanin bərabərdir 250-yə. Eyni zamanda, deməli, sitazin üstə gəl timin də bərabərdir 250-yə. 250-nin 250-yə nisbəti bərabər olacaq 1-ə və biz sinəmada 1-i seçirik. Beləliklə də 9-cu sinifin suallarını biz sinə müzakirə edirik. Və indi bunlardan cədə sinə 11-ci yuxarı yaş qruplarının suallarını deməli, təqdim etməyə başlayacağım. İndisə gəlin sizinlə 11 yuxarı yaş qruplarının deməli, fərqli suallarına baxmağa çalışaq. 6-cı sual burada çox maraqlı sualdır və burada bizim bu vaxta qədər istifadə etmədiyimiz məlumatlardan biz istifadə etmək məcburiyyətində qalırıq. Leysin amin turşusunun gördüyünüz kimi burada verilmiş 6 ədəd kadonları vardır və deyir ki, bu kadonların tanınması üçün tələb olan minimum neçə nəqliyyat RNT-si növü olmalıdır. Təbii ki, biz əgər bu belə bir abituriyent sualı olsaydı, yəni dim sualı olsaydı, biz burada sizin 6 variantını seçəcəkdik. Çünki gördüyünüz kimi fərqli-fərqli kadonlardır. Deməli, fərqli-fərqli də antikodonlar olmalıdır. Lakin burada cavab 3 olacaq. Biz bu cavabı nəyə əsasən seçirik? Bunu izah etmək üçün biz bugün sizinlə Vogel qaydası haqqında deyilən bir deməli, qayda ilə tanış olacaq. Vogel qaydası ilə tanış olmaq üçün gəlin bu şəkildən istifadə eləyək. Bu şəkildə gördüyünüz kimi, bax burada deməli, normal halda gördüyünüz kimi deməli, guaninin qarşısında sitazin durmalıdır. Normal halda bax, burada gördüyünüz kimi belə olmalıdır. Lakin bəzən leysin deməli, amin turşusuna
kodlaştıran demek kadınlardan, daha doğrusu antikodonlarda, yani onu tanıyacak, taşıyacak nakliyat elintilerinde bazen 5 tirik ucunda sonda, evvelde yok, sonda duran guanin, deməli adeti üzrə olduğu kimi stazinle yok, deməli urasille əlaqə yarada bilər. Yəni deməli guanin qarşısında stazin yok, deməli urasil dura bilər. Və yaxud da ki burada deməli urasildirsə, bax bu hissədə urasildirsə qarşısında guanin dura bilər. Yəni hər ikisi burada deməli ola bilər. Ona görə də gəlin biz sizinlə oradakı variantlar yazaq və ona uyğun da sizinlə öz variantlarımızı tətbiq etməyə baxaq. Görək burada Vogel qaydası deməli tətbiq olunsa minimumdan söhbət gedinə görə biz bu qaydanı tətbiq edirik. Maksimum deyilsə 6 götürüləcək təbii ki. Bunu tətbiq edək və görək neçə dənə burada deməli antikodon ala bilirik. Burada da keçək yazmaq üçün özümüzə yazdıq. Deməli gördüyünüz kimi burada deməli stazin, urasil, urasil. Sonra gəl deməli stazin, urasil, stazin. 2-2 yazıram ki daha aydın olsun. Deməli stazin, urasil, adenin. Sonra deməli stazin, urasil, guanin. Və deməli urasil, urasil, adenin. Və deməli urasil, urasil, guanin. Deməli, kadonları bizə verilmişdir. İndi gəlin biz bunların altında normal kadonlarda yazaq və eyni zamanda deməli, biz sizinlə fərqli kadonlarda yazaq. Məsələn, burada gördüyünüz kimi nə əmələ gələ bilər? Gördüyünüz kimi nə ola bilər? Guanin, adenin və sonuncu ulduzsa burada guanin ola bilər. Amma halbuki onun qarşısında A durmadı. Amma biz Vogel qaydasında dedik ki, sonuncu U və ya da ki G ola bilərsə, G olarsa, yəni urasil və ya da ki guanin olarsa, qarşısında artıq özünə komplementar olan yox, qeyri-komplementar olan bir nukleotid ilə qarşılaşa bilər. İndi gələn baxaq buna. Burada isə deməli, biz sizinlə rastlaşdıq. Deməli, guanin, adenin, guanin. Gördüyünüz kimi bununla bu hər ikisi eyni deməli, antikodonla deməli tanındı. İndi gəlin baxaq bura. Deməli guanin, deməli adenin burada da olacaq. Deməli urasil. İndi buna baxaq. Guanindir, adenindir. Sonuncu gördüyünüz kimi guanindir və qarşısında nə duracaq? Urasil duracaq. Bu da eyni oldu, bu da eyni oldu gördüyünüz kimi. Bu bir növ oldu. Bu iki oldu. Gördüyünüz kimi burada ikisini biri kodlaşdıra bilir. Burada da ikisini biri kodlaşdıra bilir. İndi baxaq bura. Urasil, urasil, adenin burada nə olacaq? Urasilin qarşısında adenin duracaq. Adenin də qarşısında, deməli, urasilin də qarşısında adenin duracaq. Bunu mən yazıb düzəldə bilsəm. Bunun da qarşısında nə duracaq? Bunun da qarşısında urasil duracaq. İndi bura baxırıq. Adenin, adenin. Burada stazin durmalı, amma gördüyünüz kimi bu guanindir. Vogel qaydasına əsasən burada nə dura bilər? Urasil dura bilər. Gördüyünüz kimi bu da eyni oldu. Cəmi 3 növ, deməli, nukleotid, daha doğrusu antikodon. Həmin bu, deməli, kodonları tanıyır və belə də leysinin 6 dənə kodunu olmasına baxmayaraq minimum 3 deməli, növ nəqliyyat elintisi onu daşıya bilər. Və beləliklə də biz cavab olaraq deməli, burada minimum cavabı, yəni 3-ü seçirik. 11-ci suala deməli, baxırıq. Yəni, o bir suallar artıq eynidir. Digər aşağısı yaş qruplarla və 11-ci suala deyilir. Amfibilərdə azot metabolizması məhsullarının xaric olunmasına iştirak edən orqanlardır. Biz də azot metabolizmasının məhsullarının əsasən böyrəklər tərəfindən xaric olduğunu bilirik. Və burada da deməli, amfibilərdə gövdə böyrəklərindən danışır. Daha sonra daha ali məməllər, daha doğrusu onurğalarda, yəni deməli, quşlarda məməllərdə olur. Daha da çanaq böyrəkləri meydana çıxmışdır. Deməli, bitkilərin ekoloji qrupu ilə xarakter xüsusiyyətləri arasındakı uyğunluğu göstərin. Hidrofitlər hidro sözündən götürülmüşdür. Yəni su deməkdir bildiyimiz kimi. Və deməli, onlar suda yaşayan və ya da ki rütubətli yerlərdə yaşayan bitkilərdir. Sonra deməli, sukulentlər quraqlığa davamlı bitkilərdir. Epifitlər başqa bitkilərin üzərində, zoolar üzərində yaşayan bitkilərdir. Məsələn, deməli, orxideya ola bilirsiniz. Yəni səhləb bitkisini yəqin ki tanırsanız və efemerlər isə bir neçə həftə ömrü olan və qısa antigenezi olan deməli bitkilərdir. Və beləliklə də biz artıq sizin də demək olar ki seçdik. Deməli digər bitkilərin zoolarında yerləşənlər bunlar epifitlərdir. Yəni A3 olacaq. Deməli A3 olacaq. Yəni 3-3-ə aid olacaq. Baxırıq, deməli, burada 3-ün A-ya aid olduğu 2 variant var. C var, bir də D var. Sonra baxırıq, bir neçə həftə davam edən qısa ontogenezi olan bitkilərdir.
Bunlar demək efemerlerdir. Deməli, 4 də B'ye aid olacaq. O zaman biz sizinlə demək D variantının üzerinde dayanaq. Sonra demək deyir ki, aşağı transpirasiya intensivliyi. Yəni, təbii ki, quraqlığa davamlı olan bitkilərdə transpirasiyanın intensivliyi daha aşağı olacaq. Deməli, C'ye aid olacaq 2'ye. Ve deməli, yaxşı inkişaf etmiş ayrenxima ve inkişaf etmemiş mexaniki toxuma sahibidir. Biz de suda yaşayan bitkilerin deməli, mexaniki toxumalarının zayıf olduğunu sizinle bilirik. Ona göre buradan sizinle D variantının seçirik. Digər suallar artıq deməli aşağı yaş qrupunda da olan suallardır. Ona görə onun üzərində dayanmırıq və keçirik növbəti suallara. 5-ci sualda deməli fərqli sualdır burada. Deyir ki, mutasiyanın xüsusiyyətləri və onun növlərini arasındakı uyğunluğu müəyyən edin. Və baxırıq, DNT molekulunun bir hissəsinə 2 nukleotid əlavə olunmuşdur. Nukleotid genin tərkibində olduğuna görə deməli burada gen mutasiyasından danışacaq. Yəni bir aid olacaq ikinciyə. Və baxırıq burada variantların içərisində birinin ikinciyə aid olduğu yalnız deməli D variantı var və onun üzərində gəlmiş deyə. Haploid hüceyrədə xromosomların sayının dəfələrlə artımı baş verdi. Xromosom sayının artması bu genom mutasiyalarına aiddir və burada aneuploidiyadan söhbət gedir. Deməli 2 aid olmalıdır 3-cüyə. Bu da uyğun gəlir. Hələ ki gördüyünüz kimi protein molekulundakı amin turşularının ardıcılığının pozulması nəticəsində amin turşularının ardıcılığının pozulması üçün onu deməli onun haqqında məlumat saxlayan genin quruluşunu dəyişdirib baş verməli. Deməli bu da gen mutasiyalarına aid olacaq. Yəni 3-cü gördüyünüz kimi gen mutasiyası 2-cüyə aiddir. Xromosom sahəsinin 180 dərəcə çevrilməsi baş vermişdir. Bu da təbii ki deməli aid olacaq xromosomun quruluşundakı dəyişiklikdir. Yəni 4 aid oldu 1-ciyə. Zomatik hüceyrədə xromosomdan sayında azalma baş vermişdir. Azalma, artma bu hər ikisi genom mutasiyasıdır. 5 gördüyünüz kimi 3-cüyə aid oldu. Homolog olmayan xromosomlarda DNT sahələri arasında mübadilə baş vermişdir. Bu da xromosom mutasiyasına aiddir. Çünki xromosomun quruluşunun dəyişikliyi baş vermişdir və belə də D variantını seçdik. Neyse, gəlin sizinlə 15-ci suala baxaq. Deyir ki, ağ, qırmızı və çəhrayı bitkiləri olan 30 min ədəd gecə çiçəyi bitkisi populyasiyasında 1200-ünün çiçəkləri qırmızı rənglidir. Bu populyasiyadakı çəhrayı çiçəkli bitkilərin faiz miqdarı necə olmalıdır? Biz sizinlə hansı məlumatlar bilirik? Biz siz gəlin burada ağ sahədə yazaq sizinlə. Bildiyimiz kimi, deməli, A burada, deməli, qırmızıdır. Deməli, heterozigotlar burada, deməli, çəhrayı bitkilərdir. Resesiv homozigotlar isə ağ bitkilərdir. Və biz indi sizinlə populyasiya deməli genetikasında biz düsturu sizinlə bilirik. Bilirik ki P kvadratı üstəgəl Q kvadratı bərabərdir. Bir açılışına baxsaq deməli burada nə olacaq? PP üstəgəl deməli PQ 2PQ üstəgəl Q Çünki bərabər olacaq, deməli, 1-ə. Və buradan, deməli, həmin o PP-nin yerində AA durur, 2PQ-nün yerində heterozigotlar durur və, deməli, kiçik QQ-nün də yerində, deməli, gördüyünüz kimi kiçik A-lar durur. Yəni, ağ bitkilər durur. Və baxırıq, deyir ki, burada AA-nın sayı 1200-dür. Və biz burada nə edirik? 1200-ü bölürük, deməli, sizinlə 30.000-ə və tapırıq ki, deməli, bu bərabərdir 0 tam 4-dür. 0-dan 4-dən biz kök alsaq, çünki bu elə A-nın kvadratı deməkdir. Yəni A-nın kvadratı deməkdir. A kvadratı bərabər 0-dan 4 olarsa, A bərabər olacaq 0-dan 2-yə. Və biz də düsturdan, yəni P üstə gəl Q bərabərdir 1 düsturundan tapırıq ki, deməli kiçik A bərabərdir 1 minus 0-dan 2-yə, o da bərabərdir 0-dan 8-yə. Və buradan da 2 P Q-nü tapaq, yəni 2 A-nı tapsaq, olacaq 2 vur 0-dan 2, o da vur 0-dan 8, bu da bərabərdir 0-dan 32, 0-dan 32 isə 32% deməkdir. Və biz sizinlə burada deməli 15-ci sualda Y variantını seçmiş olduq və cavabımız oldu Y variantı. 16-cı suala gəlin baxaq. Deyir ki, qrafiklərdə qırıq xətt ilkin populyasiyanın xüsusiyyətlərini, bütöv xətt isə təkamül etmiş populyasiyanın xüsusiyyətlərini göstərir. Hansı qrafik tozağacı qarışçası kəpənəklərində sənaye melanizminin təzahürünün səbəblərini ən yaxşı şəkildə göstərir?
Biz de bildiğimiz kimi toz ağacı qarışçasının də baş verən sənaye mexanizmi bu hərəkət verici seçmeye aiddir. Birinci halda gördüğünüz kimi orta əlamət saxlandır. Yəni bax bu gördüğünüz kimi bütöv xətt yeni əlaməti göstərir. Orta əlamətin saxlaması xidmət edirsə bu deməli stabilləşdirici seçmədir. Əgər bir istiqamətdə deməli dəyişiklik baş verirsə bu hərəkət verici seçmə olacaq. Gördüğünüz kimi bu iki istiqamətdə deməli orta həddən kənarlanma baş versə, bu isə disruptiv seçmədir. Deməli, sənaye mexanizmində bildiyiniz kimi hərəkət verici seçməyə aid olan görə biz sizinlə burada deməli, hərəkət verici seçməni, yəni B variantını seçirik. Yalnız B variantını seçirik. Deməli, 17-ci suala o birisə, deməli, o tərəfdə baxmışdıq biz sizinlə. 18-ci sualda müzakirə eləmişik. Eyni zamanda 19-cu sualda, 20-ci sualda müzakirə eləmişik. 21-ci sualda, 22-ci sualda. Yəni, burada artıq bizim müzakirə edəcəyimiz suallar qalmadı. 23-cü sual diz refleksinə aid olan sualdır. Onun görə onun üzərində dayanmayacağım və 24-cü sual maraqlı sualdır. Şəkildə insan elektrokardiogrammasının bir hissəsi göstərilmişdir və bizdən soruşulur ki, həmin insanın dəqiqəli ürək vurğularının sayı nə qədərdir və baxırıq, deməli, əvvəlcəsində təbii ki, bir vurğunu müəyyənləşdirmək. Vurğu buradan başlayır gördüyünüz kimi və onun kimi olan digər bax bu hissəyə qədər davam edəcək və ikinci vurğuda bax bu hissəyə qədər davam edəcək və eyni sayırıq bax. Deməli ilk dörtlük gördüyünüz kimi növbət dörtlük və növbətdir. 3 dənə dörtlük var burada. 3 dənə dörtlük varsa və bir dörtlükdə 5 mm-dirsə deməli bir vurğu cəmi 15 mm-ə deməli yazılmışdır. Və lent yazma sürətdə 25 mm/s-dirsə, yəni saniyəyə 25 mm yazırsa, tapırıq ki 15 mm neçə saniyəyə yazılmışdır. Bunun üçün də 15-i bölürük deməli 25-ə və tapırıq ki 0,6 saniyə bir vurğudur. Çünki bir vurğunu bax bu müddətə yazıbsa, deməli bir vurğu 0,6 saniyə var. Ürək sikli 0,6 saniyədən ibarətdir. Və indi baxırıq, əgər bir ürək sikli 0,6 saniyə baş verirsə, 60 saniyədə neçə ürək sikli baş verəcək? X də buradan bərabər olacaq 60 bölünsün 0,6, o da bərabər olacaq 100-ə. Deməli cavabımız olacaq 100. Yəni buradan 100 cavabını 24-cü sualda da 100 cavabını seçmiş olduq. Yəni C-ni seçdik. 25-ci sualda yuxarı yaş qrupunda fərqlidir. Deyir ki, demək, heyvan mitoxondrisinin genomlarında təxminən 20 nəqliyyat RNT-si kodlaşdırılır. Buna görə aşağıdakı hansı ifadələr doğrudur? Və biz də sizinlə nə bilirik? Bildiyimiz kimi 20 sehirli amin turşu vardır ki, bu sehirli amin turşularda təbii ki, mitoxondri genomlarında da vardır. Və indi baxırıq. Deyir ki, yəni baxırıq, nəqliyyat RNT-sinin cəmi yalnız 20 dənədir. 20 dənə nəqliyyat RNT-si vardır. Mitoxondrinin genetik kodunda bütün amin turşuları kodlanmır. Bu ifadəni biz sizinlə düzgün hesab edə bilmərik, çünki amin turşularının hamısının kodlaşdırılması lazımdır. Mitoxondriya ki, bir amin turşusuna adətən bir nəqliyyat RNT-si uyğun gəlir. Bu variantı biz sizinlə seçə bilərik, çünki 20 amin turşusu vardır. Cəmi 20 dənə nəqliyyat RNT-si növü vardırsa, deməli biz sizinlə ikini seçə bilərik düzgün variant olaraq qələmi seçək. Deməli, ikini düzgün variant olaraq seçə bilərik. Buradan deməli, ikini yadımızda saxlayaq. Sonra deməli, bir neçə nəqliyyat RNT-si adətən mitoxondriyadakı bir amin turşusunu kodlaşdırır. Əgər bir neçəsi birini kodlaşdırarsa, cəmi 20 dənə deməli, nəqliyyat RNT-si varsa, o zaman deməli, amin turşularının bəziləri kodlaşdırılmamış qalacaq ki, o zaman deməli, biz sizinlə birinci variantı düzgün seçmək məcburiyyətində qalırıq. Bu isə mümkün deyil. Deməli, 3 burada səhv olacaq, onu götürməyin. Sinonim kodonları bir nəqliyyat RNT-si kodlaşdıra bilər. Deməli, biz sizinlə bayaqlarım, deməli, və Wobble qaydasını danışdıq. Deməli, belə bir şey ola bilir. O zaman deməli biz sizinlə burada nəyi seçə bilərik? 4-ü də seçə bilərik. Eyni zamanda deməli biz sizinlə 5-i də seçə bilərik doğru olaraq. Ona görə biz sizinlə 2, 4 və 5 olan variantları, yəni deməli C variantını buradan seçə bilərik. 26-cı suala baxırıq. Bitki hüceyrələrinin ATF tələbatı müxtəlifdir. Bu baxımdan bitki orqanizminin müxtəlif hüceyrələrindəki mitoxondrilərin sıxlığı deməli eyni deyildir. Sadalanan hüceyrə növləri arasında mitoxondrinin sıxlığının maksimum olduğu hüceyrələri seçin. Bizə burada tanış olmayan yeganə hüceyrə yarpaqdakı flayimin köməkçi hüceyrələrdir. Yəni əgər bizə DIM testləri verilsə, orada yarpaqdakı flayimin köməkçi hüceyrələri bizə verilməyəcək, çünki dərsliyimizdə yoxdur. Və biz oradan avtomatik olaraq ağızcığın qapayıcı hüceyrələrini seçəcəyik. Amma burada gördüyünüz kimi yarpaqdakı flayimin köməkçi hüceyrələri verilmişdir. Biz burada flayim olsaydı flayimanı götürməyəcək, çünki flayimanın özündə ələ şəkildə işləyənə gəldiyinə görə o artıq bir çox
organoidlərini vəsait itirmişdir və beləliklə də öz funksiyasını, onun funksiyası zəifləmişdir. Deməli, o çox enerji tələb etməyəcəkdir. Amma onun köməkçi hüceyrələri vardır ki, bu köməkçi hüceyrələr deməli onun əvəzinə də öz əvəzlərinə dəyişdirilir. Eyni zamanda flamaya da kömək edirlər və flamanın da əvəzinə müəyyən funksiyalar yerinə yetirirlər. Deməli, burada ən çox çalışqan hüceyrələr yarpaqdakı flamin köməkçi hüceyrələridir. Yəni B variantını buradan seçə bilərik. 27-ci suala baxaq. Əksər həşərat növləri insan və onun yaşayış məskəni ilə yaxından əlaqəlidir. Verilmiş siyahıdan deməli bu zaman insanla yaranacaq qarşılıqlı əlaqə növünü seçin. Baxırıq ev milçəyi. Ev milçəyi bizim üçün hansı deməli halda olacaq? Ev milçəyi bizim üçün, yəni baxırıq, deməli protokooperasiyadır, kooperasiyadır, komensalizmdir, neytralizmdir, parazitizmdir və simbiozdur. Və baxırıq, deməli bir C ola bilərmi? Deməli ev milçəyi ilə bizim aramızda neytralizmdir mi? Ev milçəyi bildiyiniz kimi bizdən faydalana bilər. Məsələn, o bizim qanımızı məsələn sora bilər, amma deməli biz ondan biz daha doğrusu yani o bizim hesabımıza daha doğrusu qidalanabilir ama biz deməli ondan belə deyək yani biz de parazit edemeyecek biz ondan deməli heç bir fayda götürmürük yani deməli o bizden faydalanır biz ise ondan fayda götürmürük deməli bu olacaq nə bu olacaq komensalizm yani bir de biz beynə aid edə bilərik. İkiyə baxaq deməli yataq taxta bitisi bu bildiğimiz kimi ektoparazitlərə aiddir deməli ikini biz parazitizmə aid edə bilərik. 3-ə baxırıq. 3 deməli qara və sarı tarakanlardır. Tarakanlar da bizdən faydalanacaqlar. Yəni bizim məişətimizdən faydalanacaqlar, amma bizə deməli bizim özümüzə deməli necə olacaqlar? Neytral olacaqlar. Yəni bizə heç bir zərər özümüzə insan olaraq bizə deməli zərər vurmayacaqlar. Yəni ona görə biz sizinlə də burada deməli komensalizmini seçirik. Deməli komensalizm olduğunda, yəni 3-də oldu deməli B. 4-cüyə baxırıq. 4-cüdə gördüyünüz kimi nədir? Bitlərdir. Bitlər də parazitlərdir. Ektoparazitlərə aiddir. Deməli 4-də D aid olacaq, parazitizm olacaq və 5-ə baxırıq. Deməli Culex cinsinin ağcaqanadları, adi ağcaqanad forması. Bunlar da deməli bizdə bildiyiniz kimi deməli nəyə məşğuldurlar? Bunlar da bizdə parazitlik etməklə məşğuldurlar və ona görə də biz sizinlə deməli burada D variantını seçə bilərik. Yəni burada olacaq cavab olacaq D variantı. Belə. Bu sualın da izahı bu şəkildə. Və nəhayət sonuncu suala gəlin baxaq. Uyğunluğu müəyyən edindi və bizə çarpazlaşmalar verir və deyir ki, bu çarpazlaşmaların nəticəsi olaraq fenotipə görə F1 nəslində parçalanmaları müəyyən etməliyik. Mən düşünürəm ki, bir ikisini yəqin ki, yazsaq variantı tapa bilərik. Baxırıq birinciyə. A və B genlərinin epistaz təsir şəraitində gördüyünüz kimi heterozigot orqanizmlər, deməli homozigot resesiv orqanizm deməli burada çarpazlaşıb və əmələ gələn genotiplərə gəlin baxaq. Gördüyünüz kimi burada əmələ gələcək deməli A, A, B, B olacaq. Sonra deməli əmələ gələcək A, A, B, B. Yəni deməli bütün 4 dənə hərəsindən bir hər genotipdən bir dənə əmələ gələcək. A A B B əmələ gələcək və bir də A A B B əmələ gələcək. Baxırıq deməli bu bozdur. Bu qaradır. Bu ağdır, bu da ağdır. Bundan deməli 2 dənədir. Bunlar isə bir-birdir. Deməli burada 2-nin 1-ə, onun da 1-ə nisbətindən danışırıq ki, deməli gördüyünüz kimi 1 aid oldu C-yə. Yəni deməli buradan baxırıq ki, deməli bir olan 3 dənə variant var və indi baxaq ki, hansını seçirik bundan. Ondan sonra gəlin baxaq deməli ikinci. Genlərin komplementar təsiri olduqda. Genlərin komplementar təsiri olduqda da deməli gəlin buranı silək. Silməkdə biraz vaxtımız apacaq. Üzrlü sayarsınız. Silik və baxırıq. Deməli bizə verilən variant hansıdır? Gördüyünüz kimi burada da bizə verilib deməli kiçik A, kiçik A, böyük B, böyük B və deməli çarpazlaşdırıq nə ilə? Böyük A, böyük A, kiçik B, kiçik B. Bunun hədənə cür yazılmasından fərqli asılı olunaraq gördüyünüz kimi 2 dihomozigot orqanizmdir və buradan yeganə bir dənə deməli genotip əmələ gələcək ki, bu da heterozigot olacaq və deməli nəsil ümumiyyətlə burada bərabər olacaq. Yəni deməli 2 də A-ya uyğun olacaq. A 2-yə uyğun olacaq. O zaman deməli biz sizinlə D variantının üzərində dura bilərik. Gördüyünüz kimi o birisilərdə A
2'ye beraber olsa da 7, ama C1'de gördünüz, bu da uygun gelmiyor. İndi bir dənə baxaq sizinle istəyirsiniz. Deməli B'ye. B'ye 5 yazılıb. Yəni 5'i gəlin yoxlaya. Demə A ve B genleri ilişikli olduqda ortalığa çıxan nə olacaq? Demə gördüğünüz kimi burada verilən deməli verilən genotip bizə nədir? Bizə verilir deməli A, B, B. Yəni bir əlamətə görə heterozigot verilir. Digər əlamətə görə isə deməli homozigot verilir. Bizə burada nə əmələ gələcək? Deməli əmələ gələcək. Deməli bir əlamətə görə ancaq bu əmələ gələcək. Deməli olacaq B, B. Düzdür mü? Əmələ gələcək. Deməli B, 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 B. Sonra deməli əmələ gələcək bir də A, B, B. Deməli bundan bildiyimiz kimi 2 ədəd olacaq. Birislərdən isə deməli 1 ədəd olacaq. Amma fenotipə gəldikdə deməli bax bu ikisi 2 ilə 1 bizə eyni fenotipi verəcək. Deməli 3 dənəsi oldu eyni fenotip. Bu isə 1 oldu. 3-ün 1-ə nisbətini verdi. Deməli biz sizinlə B-ni də 5-ə aid eləyə bildik. Ve o zaman sizinlə biz sizinlə rahatlığa digərlərini yoxlamadan artıq D variantını seçə bilərik. Və beləliklə də bugündən mən çalışdım ki, sadə yolla, daha sadə üsullarla sizə bu 30 sualın ve üstəgəl yuxarı yaş qruplarının deməli fərqli suallarını sizə izah edim. Ümid edirəm ki, video faydalı olar. Ümid edirəm ki, bu videolardan sizə nə üçün bu cavabların seçdiyim aydın olar. Ümid edirəm düzgün cavablarınızın sayı çox olar ve ümid edirəm ki, seçdiyimiz cavablar Nazirliyin veya da ki Olimpiada Mərkəzinin doğru hesab etdiyi cavablarla üst-üstə düşər. Hər birinizə uğurlar arzulayıram. Növbəti videolarda görüşənə qədər sağlıqla qalın. Özünüzə yaxşı baxın.